Deyərdim ki, hətta Azərbaycanda son illərin ən uzun tətili başa çatdı və biz artıq iş başındayıq. Hər kəsə uğurlar arzulayırıq. Elə yeni bir ay da başlayıb bizim üçün, aprel ayının biridir bu gün. Yeni bir həftə başlayıb. Hər kəsə uğurlar işlərində arzulayırıq. Təbii ki, xoş günlər inşallah nəsib olsun ölkəmizə və ən əsas bu gün təbii ki, yenə də təhsilimizlə bağlı danışmağa davam edəcəyik və əsas istiqamətimiz təhsildə olan yeniliklərlə bağlı olacaq, təhsildə olan yeni metodik işlərlə bağlı olacaq və əlbəttə ki, günümüzün əsas mövzusu da bəlkə də ola biləcək vətənpərvərlik. Ümumiyyətlə bu günlər daha çox biz vətənpərvərlik mövzularına daha çox istəyirik ki, toxunsun. Çünki aprel ayı bilirsiniz ki, Azərbaycanda tariximizə yazılan ən qızıl hərflərlə yazılan deyərdim ki, bir günləri bizə yadımıza salır, bizi yaşadır və ən əsas da şəhidlərimizə buradan rəhmət eləsin deyirik və qazilərimizə Allahdan şəfa diləyirik və aprel ayı həqiqətən də ölkəmizin yaddaşında, tariximizdə çox böyük izlər qoymuş bir ay kimi də yadda qalıb. Biz buna təbii ki, toxunmaya bilməzdik. Bugün həm istəyirəm ki, qonaqlarımızı sizə tanış edim və onlarla danışacağımız mövzuların bir qısa anonsunu edim. Bugün tarixçi olacaq studiyamızda. Araşdırmacıdır Rasim Nazimoğlu. Xoş gəlmisiniz Rasim bəy, xoş gəldik sizə bir daha. Çox sağ olun, xoş gördük. Və bugün həm də Smart Education Bağçalar şəbəkəsinin metodisti Zemfira xanım Ağayeva studiyamızdadır. Həm də metodist kimi fəaliyyət göstərir. Artıq illərini bu sahəyə verir. Zemfira xanım, xoş gördük sizi. Çox sağ olun. Salamlayıram. Və istəyirəm sizi biraz yaxından tanıyaq. Zemfira xanım, sizdən başlamaq istəyirəm. Artıq neçə ildir metodist kimi çalışırsınız? Mən artıq uzun illərdir metodist kimi çalışıram. Dövlət bağçasında çalışmışam uzun illər. 40 ildən çox stajım var. İndi hal-hazırda Binəqədi rayonunda Limpopo Uşaq Bağçasının metodistiyəm. Metodist kimi fəaliyyət göstərirəm. Çünki metodist vəzifəsi çox önəmlidir bağçalar üçün. Metodist bağçanın necə deyim, döyünən ürəyidir. Bütün aparılan işlər şaxələnir və metodist həm tərbiyəçilərlə, həm uşaqlarla, həm rəhbərlə birlikdə illik plan qurmaqda, yəni ki, hər şey bizdən keçir, yəni ki, bu vəzifədən. Aha, onda gəlin izah edin bizə zəhmət olmasa. Metodistin işi nədən ibarətdir? Metodistin işi müəssisənin, məktəbəqədər müəssisənin təlim-tərbiyə işlərini quran, yönəldən, proqramlarla təchiz edən və metodist hər ilin əvvəlində illik fəaliyyət planı tərtib edir rəhbərliklə bir yerdə və o illik planda bütün bağçanın, müəssisənin il ərzində fəaliyyəti orada əks olunur. Və orada əks olunan o məqamlar çox vaxtı metodist tərəfindən icra olunur. Bəs uşaqların təlim tərbiyəsində metodistin vəzifəsi nədən ibarətdir, işi nədən ibarətdir? Uşaqların tərbiyəsində əlbəttə ki, icra edən tərbiyəçidir, amma biz onları yönəldirik, yeni texnologiyalarla, innovasion ideyalarla tanış eləyirik. Onları hər bir uşağa fərdi yanaşma, fərdi diferensial yanaşma, hər uşağın potensialının, imkanın aşkar edib onunla işləməyə. Yəni ki, bu paralel gedir. Tərbiyəçi, uşaq, üçbucaqdır da və metodist. Zemfira xanım, bugün həm də mövzumuz vətənpərvərliyi ilə bağlı olduğuna görə bir metodist kimi vətənpərvərlik mövzusunda bizim uşaqlarımıza, gələcək nəslimizə, belə deyək də, hansı məsəl üçün məsləhətləriniz, hansı maarifləndirmə işləriniz, tədbirləriniz olur? Bilirəm ki, bu günlərdə təbii ki, biraz bayramlar və daha sonra digər tədbirlər də keçirildi. Metodistin bu işdə bir qatqısı nədən ibarətdir? Bilirsiniz, bəzən deyirlər ki, vətənpərvərlik özündən irəli gəlir, özü əmələ gəlir, özü tərbiyə olunur. Ancaq necə deyirlər, elə vətənpərvər olmaq lazımdır, şeir öyrətməklə, mahnı öyrətməklə bu əmələ gəlmir. Çox uzun müddətli, sistemli iş tələb eləyir və bunun üçün də biz proqramlarımız hamısı milli zəmin və ümumbəşər dəyərlər əsasında qurulur. Necə biz bağçada bunu yerinə yetiririk? Demək olar ki, hər gün, təlimin hər sahəsində o necə deyirlər, qırmızı hərflə həyata keçirilir. Bura daxildir, əlbəttə ki, vətənpərvərlik mövzusunda bədii ədəbiyyat, şeirlər, nağıllar, musiqi,
biz uşaqlarımızı tariximizlə, uşaqların anlam səviyyəsində tanış edirik. Onlarla canlı ekskursiyalar. Yəni ki, bizim tarixi abidələrimiz Qız Qalasıdır, İçəri şəhərdir və s. Oyuna biz kifayətlənmirik. Əlbəttə ki, aparır uşaqlar ekskursiya. Onlar tanış eləyirik, tədbiqi sənətimizlə, xalça muzeyi. Yəni ki, ancaq söz və praktika mütləq vəhdətdə olmalı. Yəni belə başlayırsınız, artıq daha bəlli bir yaşa çatında artıq özləri də maariflənirlər, məlumatlanırlar, düzdürmü? Aha. İstəyərdim bu gün elə studiyamızda hal-hazırda sağlam təhsildə tarixçi olduğuna görə, həm də araşdırmaçı olduğuna görə Rasim bəy, biz elə ondan da soruşa bilərik əslində. Məsələn, uşaqlara, hələ mən erkən yaşdan danışıram da, uşaqlara vətənpərvərlik mövzusu neçə yaşından artıq aşılanmalıdır? Ümumiyyətlə bu haqqda söhbətlər necə aparılmalıdır? Vətənpərvərlik insanın belə deyək canındamı olmalıdır, kökündəmi olmalıdır, yoxsa sonradan artıq bu hisslər ona ötürülür? Təşəkkür edirəm Samirə xanım. Salamlayıram sizi, Zənfirə xanımı və bizi izləyən dəyərli FM izləyicilərini. Əvvəla dünən biz bayram qeyd elədik, müqəddəs Ramazan bayramını. Bu münasibətlə hamınızı təbrik edirəm. Allah qəbul eləsin. Bu gün də qeyd etdiyiniz kimi aprel ayıdır. Bizim bu böyük zəfərə gedən yolumuzun başlanğıcı nöqtələrindən biridir aprel ayı. O ki qaldı sualınızın cavabına. Bu lap belə deyərdim sizə ki, bir dəfə Həzrəti Məhəmmədin yanına bir nəfər gəlir, bizim peyğəmbərimizin ki, mən uşağımı neçə yaşından tərbiyə eləyim, o uşağın demək yaşını soruşur, anadan olduğu vaxtı soruşur, deyir çox gecikmisən elə anadan olduğu gündən. Bunu elə üzr istəyirəm, analar öz anadan olmamışdan belə də. Bilirsiniz, bu geniş bir mövzudur, vətənpərvərlik çox geniş mövzudur, bu saatlarına danışmaq olar. Burada təkcə bir ümumilli liderimizin sözü ilə desək, Azərbaycan gənci təkcə orduda xidmət etməklə vətənpərvər olmur. Vətənpərvərlik ilk növbədə milli dəyərlərə, milli adət-ənənələrə, milli kimliyə sahib olmaqdır. Bunu da uşaqlara, valideynlərə aşılamalıdır. Hər şey biz təhsilin üstünə ata bilmərik. Təhsil müəssisələrinin üstünə. Təbii ki, burada təhsil müəssisələrinin rolu əhəmiyyətli dərəcədə böyükdür. Zənfirə xanım bunu təsdiqləyə bilər. Çünki aşağı yaş qruplarıyla işləyirəm. Mən böyük yaş qruplarıyla işləyirəm. Mən universitet və kolleclərdə hal-hazırda tədris edirəm. Ölkə tariximizi və digər deməli humanitar fənləri. Bilirsiniz, acı reallıq da olsa bunu qəbul etmək. Elə tələbələr gəlirlər ki, bəzən mən məhtəl qalıram. Ümumiyyətlə ki, bu təbii ki, bütün orta məktəblərə aid deyil bu. Azərbaycan tarixini necə bilməmək olar Samirə xanım? Necə biz öz tariximizi bilməyə bilərik? Azərbaycan tarixini bilməyən gənc vətənpərvər ola bilərmi? Mümkün deyil. Əslində illər əvvəl çox təhrif olunmuş bir vəziyyətdə bizə tariximizi öyrətmişdilər. Biz də yəni belə deyək, səhv məlumatlara çox malik idi. Daha sonra artıq özümüz də illər də dəyişir, təbii ki, zaman dəyişir. Özümüz də araşdırmalar edirik və bu da vaxt aparır təbii ki. Amma indiki uşaqlarda bir balaca şanslılıq daha çoxdur. Bilirsiniz necədir? Yəni vətənpərvərlik bayaq qeyd etdim, bu candan, qandan gəlməlidir, həm də bir təlqin olunmalı. Məsələn, bizim hər bir Amerikalının, indi Amerika Birləşmiş Ştatları birisi dünyanın nömrə 1 fövqəladə dövlətidir. Elə belə olmayıb ki bu. Hər bir Amerikalının evində bayrağı var. Bizim də evimizdə üç rəngli bayrağımız olmalıdır, hər birimizin. Deyirsiniz bundan başlayır hətta. Təkcə bundan başlamır. Yəni bu da bir nümunə növdür. Əlbəttə ki, biz dövlətçiliyimizin rəmzləridir bu. Vətənpərvər olmayan şəxs dövlətinə bağlı ola bilməz. Yəni vətənpərvərlik bayaq qeyd etdiyim adət-ənənələrdir, milli dəyərlərdir, tarixə bağlılıqdır. Bunlar hamısı vəhdət təşkil edir. Ölkə prezidenti şanlı ordumuzun Müzəffər Ali Başkomandanı nə deyir? Deyir ki, mən hər bir Azərbaycan gəncini vətənpərvər görmək istəyirəm. Bunu da biz necə görə bilərik? Və sonra da qeyd edir ki, hər bir Azərbaycan gənci peşəkar, bilikli, savadlı olmalıdır və vətənpərvər olmalıdır. Bunlar vəhdət təşkil edir. Bu o demək deyil, kör-körənə mən getdim, nəsə etdim, nə bilim orduda xidmət etdim. Bu nümunələr var. Məsəl üçün biz Mübariz İbrahimov nümunəsini götürə bilərik. Biz Natiq Qasımov nümunəsini götürə bilərik ki, Azərbaycanın milli qəhrəmanı bilirsiniz də 5 gün ac-susuz vuruşdu. Ermənilər elə bilir onunla bir böyük bir dəstə vuruşur. Axırda ermənilər özləri nə vəziyyətə düşmüşdülər ki, bir nəfər Azərbaycanlı əslən Gədəbəydən olan Natiq Qasımov söhbət 1-ci Qarabağ müharibəsi qəhrəmanlarının son ana qədər 5 gün ac-susuz qalasan, döyüşəsən tək, amma axır nəfəsinə qədər sən bayrağı verməyəsən və bu da bilirsiniz də Avropa fotomüxbirlərinin düşdüyü o demək deməli
çəkilişlərini və bütün dünyaya yayıldı ki, budur Azərbaycan gəncləri. Bizim çoxlu nümunələrimiz var. Bayaq Zemfira xanım qeyd etdi ki, biz uşaqları aparırlar, bəli, çox gözəl tarixi yerlər. Tarixi yerlər, təkcə tarixi yerlər yox, biz hərbi qənimətlər parkımız var gözümüzün önündə. Ora aparılmalıdır. Ev muzeylərinə mütləq gedilməlidir. Milli qəhrəmanlar milli qəhrəmanlar mütləq tanıdılmalıdır. Məsəl üçün bizim çoxlu sayda milli qəhrəmanlarımız var. Həm 1-ci Qarabağ müharibəsində, həm 2-ci Qarabağ müharibəsində. Yəni biz onları hamısını tanıda bilirikmi? Milli qəhrəmanlar deyəndə 5-10 nəfərdən çox saya bilmirlər uşaqlar. Niyə? Axı bizim 5-10 nəfər ilk milli qəhrəmanımız kimdir? Bizim Azərbaycan Respublikası müstəqil ilk milli qəhrəmanımız bu sualı versə kim cavab verə bilər sizcə? Neçə nəfər cavab? Və yaxud bizim xanım milli qəhrəmanlarımız var. Yəni jurnalist, ən gənc milli qəhrəmanımız var bizim. Rəhmətli Qənirə Paşava araşdırma aparmışdı bu barədə. Deməli ən gənc milli qəhrəmanımız haqqında onun yazıları çox düşünürəm ki, gərəkli ola bilər. Yəni mövzu çox geniş mövzudur. Yəni suallarınız olsa yenə də cavablandıraram. Aha, Zemfira xanım, buyurun. Bayraq demişkən biz uşaqlarımızı körpə yaşından məktəbə qədər müəssisələrdə Respublikamızın simvolları ilə uşaqları tanış eləyirik. Hətta bizdə 4 yaşında artıq uşaqlarımız hər səhər himnlə açırıq biz. Hər səhər bizim bağçada himn səslənir və uşaqlar, mənim nəvəmin 3 yaş yarımdır, o himn oxuyur. Mən bu ilə fəxr eləyirəm. O simvolları tanıyırlar, vətəni. Yəni ki, vətənpərvərlik tək əlbəttə ki, milli qəhrəmanlarımızı, şəhidlərimizi hamısını tanımalıyıq, uşaqlara tanıdırıq, anlam səviyyədə. Zəfər günü bayramı keçirdirik, Respublika müstəqillik gününü keçirdirik. Yəni bunlar hamısı uşaqlarda əlbəttə ki, uşaqlarda vətənpərvərlik tərbiyəsinin necə deyirlər, təməlini qoyur. Amma təhsil də Rasim bəy də vurğuladı ki, vəhdət təşkil edir. Burada təhsil, təlim, tərbiyə bunlar. Mən onu demək istəyirəm ki, indi bilirsiniz ki, belə tendensiya keçib ki, çox dilli qruplar var, məktəblər var və ingilisi var, rusu var. Ancaq biz çalışırıq hər bir qrupda, hansı qrupdan asılı olmayaraq uşaqlarımızı vətəni sevdirək. Bizim uşaqlar Səməd Vurğunun El bilir ki, sən mənim şeirini o ilə biz başlayırıq. Elə bir ki, necə deyim, səhər duası kimi. Him, dalıcan o gedir. Yəni ki, o sizin sözünüzlə düzdür, ailədən də gəlir mütləq. Və vətənpərvərlik uşaq laylasından başlayır. Mən belə fikirləşirəm. Uşaq bu da maraqlı yanaşmadır. Həyata gözün açandan ana laylasını eşirir. Bu da bizim xalqımıza məxsus. Yəni folklor nümunələri böyük rol oynayır. Əlavə olaraq da hətta laylayı dediniz. Mən əlavə olaraq həm də uşaq Azərbaycanlı uşaq Azərbaycan dilində sözlərlə, yəni demək olar ki, böyüyür. Ailədə bu da vacibdir. Azərbaycan dili də bəzi ailələrə rast gəlirsən ki, bəzən deyir ki, mən istəyirəm vətənpərvərlik mövzusunu ona aşılayım, Azərbaycan haqqında da. Amma unudur ki, bəzən hər şey elə dildən də başlayır yeri gələndə. Bunu da vurğulamaq lazımdır. Ailədə Azərbaycan dili işlənilməlidir. Əlavə dillər, təbii ki, digər xarici dillərə hörmətimiz var. Təbii ki, nə qədər dil bilsən, bir o qədər deyir, güclüsən. Hər tərəfli inkişafı üçün uşağın. Razısınızmı buna? Mütləq. Yəni ki, uşaqlar mütləq vətənin sərvətlərini, tətbiqi sənəti, biz hamısı, yəni ki, o qədər çox Xəlid müəllim demiş, vətənpərvərlik təkcə hərbi vətənpərvərlik tərbiyəsini məhdudlaşa bilməz. Yəni ki, burada yəni ki, tətbiqi sənətimiz ora daxildir, musiqimiz. Biz uşaqları, hətta Üzeyir Hacıbəyev, uşaqlar hamısı bilir ki, himnimizin musiqisini o yazıb və onun evinə aparırıq, muzey evinə aparırıq. Üzeyir Hacıbəyevin elə Koroğlu uvertürası nə edirsiniz? Oyla biz həmişə müstəqillik günü bayramımızı məhz o musiqi ilə uşaqlar zala daxil olur. Çox gözəl. Rasim bəy, istəyirəm sizlə davam edim. Əslində, harada çalışırsınız? Ümumiyyətlə, fəaliyyət istiqamətlərinizi bizə desəz yaxşı olar və təbii ki, uşaqlarla, gənclərlə çalışırsınızmı? Bu da mənim üçün maraqlıdır deyə soruşum bir. Mən hal-hazırda təhsil deməli sektorunda çalışıram uzun illərdir. Həm də Bakı Dövlət Universitetində Beynəlxalq Münasibətlər Kafedrasında siyasi elmlər üzrə dissertantam. Həm də tarixçiyəm, yəni 2-3 istiqamətdə təhsilim var. Hazırda mən kollec sistemində çalışıram. Azərbaycan Milli Konservatoriyası nəzdində Musiqi Kollecində və UNEK Dövlət İqtisad Universitetinin nəzdində Qida Sənayesi Kollecində Azərbaycan tarix fənlərini
ümumi humanitar fənləri tədris edirəm. Bundan əlavə də digər təhsil müəssisələri ilə də əməkdaşlığımız var. Ortaq layihələrimiz də var. Nə gözəl. Təhsillə hal-hazırda bu. Biraz da jurnalistika ilə də məşğul olmuşuq əvvəllər. Aha, yəni araşdırmaçılığınız Bəli, və s. yəni bunu artıq anladım. Baxın gənclərlə deyirsiniz çalışırsınız. Nə indiki gənclərdən nəyi məsəl üçün bəyənirsiniz, nəyi bəyənmirsiniz? Gəlin belə rahat bir şəkildə izah eləyək. Demək, Samirə xanım, yenə də təkrar edirəm, çox geniş bir mövzuda toxunmusunuz. Bilirsiniz, bizdən asılı olmayan səbəblər də var. Mən tarixçiyəm, istər-istəməz bir qədər ekskursiya eləməliyəm tarixə. Baxın, biz uzun illər əsarət altında qalmışıq. Bax, Çar Rusiyasının biz 90 il əsarət altında qalmışıq. Birinci Dünya müharibəsi zamanı bizi müharibəyə aparmayalım. Bizi deyərkən, yəni bizim əcdadlarımız, babalarımızı. Nə üçün? Çünki istəməyiblər bir silah tanıyaq, vətənpərvər olaq. Ümumiyyətlə bizim milli nəyimiz varsa, kimliyimizlə bağlı məsələ hamısını bizə unutdurublar. Baxın, elə bir zamanda bizim əcdadlarımız yaşayıb ki, tar ləğv edilib, kaman ləğv edilib, çadıra ləğv edilib, papaq ləğv edilib, ümumiyyətlə Azərbaycan tarixi ləğv edilib, məscidlər ləğv edilib. Yəni nə varsa, siz repressiya illərini yəqin ki oxumusunuz da hamınız. 2-3 nəslini Azərbaycan itirib. Bunları nə üçün edirdilər ki, bizi öz milli kimliyimizdən, yaddaşımızdan uzaqlaşdırmaq üçün, həm də ki bizi belə deyək də, uzaqlaşdıqca adət-ənənələrdən, dəyərlərdən, həm də insan vətənpərvərlikdən də bir qədər kənarda qalır da. Baxın, Novruz bayramını artıq biz ötürdük də, yəni keçirdik. Hətta orada belə Novruz adətlərindən də belə təhrif olanları da olub. Daha sonra atributlarından siz adını çəkdiniz, atributlarını belə başqa bir özlərinə uyğun, məsələn, Bahar qızın özünü olsun. Məsəl üçün mən bildiyim, aldığım məlumatlara görə məsələn sırf xristian yönümlü bir xanımın olmasını məsəl üçün daha çox bizim gözümüzə daha çox bunu çarpmasını istəyiblər, nəzərə çarpmasını istəyiblər. Yəni çox təhrif olunub bu personajlarımız. Samirə xanım, bu Novruz bayramı dediniz, nə qədər neçə illər yasaqlanıb Novruz bayramı? Bu Novruz, bəli, Allah rəhmət eləsin. 1967-ci ildə çıxarıb ilk dəfə. Bəli. Sonra da bilirsiniz də o həyatını itirdi. Hələ də o açılmadı. Nəyə görə oldu? Yəni həyatından oldu. Şıxəli Qurbanov nə qədər zəhmət çəkdi. Novruz bayramı İslamdan da əvvələ gedib. 4 dəfə ümumiyyətlə onun ölümünə cəhd olunub və sonuncuda alınıb. Çox təəssüf. Yəni həqiqətən çox çalışıb. Şıxəli Qurbanov haqqında bizim tarix yazanlar proqramımızda var. O baxımdan biz işıqlandırdıq Novruz ərəfəsində bunu çox geniş tərzdə. Yəni Novruz bayramımız həm də bizim bu atəşpərəstlik ilə bağlı İslamdan əvvələ gedib çıxır. Yəni orada da biz baxsaq nə qədər deməli özümüzə qayıdış var. Lap İslam dinini götürsək, 7-ci əsrdə yaranan İslam dinində də vətənpərvərliyə çox geniş mənada toxunulur. Peyğəmbərimiz nə deyir? Vətəni sevmək imandandır. Deməli insan vətəni sevdikcə imanlaşır. Həzrət Əli nə deyir? Vətəni sevən insan kərim olur. Yəni kərim nədir? Alicənab olur, imanlı olur. Həm də biz bunu uşaqlarımıza, övladlarımıza bu tərəfdən də öyrətməliyik. Bilirsiniz, orta məktəblərdə belə bir fən var. Gənclərin çağırışa qədər ki, hazırlığı fəni çox yaxşı fəndir. Yəni orada da ehtiyatlı olan bizim hərbiçilərimiz çox müəssisələrdə mən bildiyim qədər çalışırlar. Onlar 1-ci Qarabağ müharibəsinin iştirakçıları da əksəriyyəti canla başla çalışırlar. Amma bu fən kifayət etmir. Bayaq Zemfirə xanım deyir, ədəbiyyat müəllimi də vətənpərvər olmalıdır. Tarixçi də vətənpərvər. Ümumiyyətlə təhsil müəssisəsində çalışan insanları həm də mən çox istəyərdim ki, bu mənim şəxsi təşəbbüsümdür. Bir imtahan edərkən onun vətənpərvərliyini də bir toxunsunlar, imtahan etsinlər. Necə bunu məsələn test edərdiniz? Maraqlıdır. Bunu indi mən edə bilmərəm. Yüksək qurumlar var. Əgər təklif edirsinizsə, yəqin ki, bunun da bir Bəli, heç olmasa orada primitiv də olsa Azərbaycanla bağlı tarixi ilə, nə bilim, onun bir dəyərləri ilə bağlı suallar salınsın, ya bunu bir şifahi şəkildə etsinlər. Yəni hər halda qurumlar bunu daha yaxşı bilərlər, etmək iqtidarındadılar. Bu sadəcə mənim təklifimdir ki, həm də burada Zemfirə xanım dil məsələsində o dil önəmlidir. Bir insanı məhv etmək üçün onun dilini almağın kifayətdir. Yəni sən biz çox dil, bəli, yəni insanlar da xalq təşkil edirlər toplu şəklində. Yəni dil önəmli faktorlardan biridir. İnsan çox dil bilsə əladır, yaxşıdır. Nə qədər dil bilsən o qədər böyüksən. Yəni belə bir söz var. Amma ki ana dili, əsas ana dilidir. Bizim Azərbaycan
Azərbaycan tariximiz. Görün, deməli bizim prezidentimiz Müzəffər Ali Başkomandan son çıxışların birində Milli Məclisdə nə dedi? Ayrı bir Azərbaycan gənci Azərbaycan tarixini bilməlidir. Samira xanım, bizim bu kədərimiz deyə biz elə bir coğrafiyada yaşayırıq ki, bizim düşmənlərimiz sakitləşən deyillər. Kim nə deyir desin, bu mənim şəxsi fikrim. Sakitləşmək olsaydı, 1905-ci ildəki qırğınlardan sonra sakitçilik olardı. 18-ci ildə soyqırımlar olmazdı. Bəli. Əgər bu dayansaydı, sonrakı proseslər, deportasiyalar olmazdı, Xocalı soyqırımı olmazdı. Yəni bizə Mümkün gəlib deyil. çatan Biz səhih düşmənimizi məlumatlar tanımalıyıq və olmayıb, vətənpərvər olmalıyıq. dəqiq məlumatlar olmayıb o baxımdan. Bəli, bəli. Siz ana dili ilə bağlı, Azərbaycan tarixi ilə bağlı danışdınız. Mənim də yadımdadır ki, illər əvvəl ümummilli liderimiz Heydər Əliyev belə bir müşavirə keçirmişdi və orada çox böyük iradlar tutmuşdu təhsil sferasında çalışan. Yəqin ki, yadınızdadır. Deməli, söhbət nədən gedirdi? Rus bölməsində Azərbaycan tarixinin, yəni o həmin anda ümummilli liderimizə məlumat çatdı. Yəni kitablarla belə araşdırmalar aparırdı, belə hətta yadımda nazir də çıxış eləyirdi o vaxtki təhsil nazirimiz və çox böyük irad bildirdi. Necə yəni Rus bölməsində Azərbaycan tarixi öyrənilmir? Yadınıza gəlir o müşavirə. Yəni çox böyük iradlar bildi. Yəni Rus bölməsində Azərbaycan vətəndaşları, Azərbaycanlılar yəni təhsil alırlar həm də. Necə və yaxud da ki, fərq etmir. Rus millətindən olan gənclər olsun, fərq etmir. Onlar necə bizim bu ölkədə yaşayıb, bu ölkənin çörəyini yeyib, çalışıb, ümumiyyətlə valideynləri necə bunun tarixini bilməyə bilərlər? Başqa bir xalqların tarixini öyrənə bilərlər. Bəli, Yəni mən o çox ildən üzr sonra istəyirəm. tədris olundu, yadımdadır. Və çox Azərbaycan üzr biz tarixi. tolerant dövlətik. Dünyada Əlbəttə. dövlətlər monolit və tolerant bölünür, bilirsiniz bunu. Yəni monolit dövlət çox az sayda Ermənistandır, Yaponiyada, İsrail, bir neçə dövlət. Biz tolerant dövlətik. Yəni biz hər kəsə qucaq açan bir xalq dövlətiz. Bunun tarixi kökləri də var. Tarixən burada olanlar var. Biz onlarla heç bir intriqa apara bilmərik. Azərbaycan var olandan burada olan Qafqaz dilli xalqlar var. Amma sonradan köçüb gəl. Heç kim bizə namərdlik etmədi ermənilərdən başqa. Deməli bu millətin Tarixən düşmənlərimiz çox olub. olub, amma onlar kimi olmadı. Və Bəli. yəni bilirsiniz, indi siz ümummilli liderdən Təbii. dediniz. Ümummilli lider hakimiyyətə gələn kimi ilk işlərindən biri nə oldu? Azərbaycan ərazisində yaşayan bütün xalqların görkəmli nümayəndələrini prezident sarayına topladı və bildirdi ki, Azərbaycan onun ərazisində yaşayan bütün millətlərin vətənidir. Yəni heç kim buradan çıxıb getməsin. Gedənlər də qayıtsın. Birinci Qarabağ müharibəsi təsdiqləyir də. Yuri Kovalyovu götürün, əslən Rus Bəli. idi. Albert Agaronovu götürün, əslən Yahudi idi. İskəndər Aznavurov, Mesxeti Türk idi. Və digərləri, nümunələr çoxdur. Yəni bizim əsas qayəmiz, yenə də təkrar edirəm, həm də bunu bir şəxsi nümunələrdə göstərməkdir. Bayaqlar bir yaxşı fikir bildirdiniz ki, bunun üçün də görüntü lazımdır. Mənim misal üçün bunu deməliyəm, ən çox ağrıma gedən məsələlərdən biri Azərbaycanda tarixi serialların olmamasıdır. Aha. Sovet dövründə çəkiblər, hərə öz marağına uyğun çəkib, bilirsiniz də, sistemin marağına uyğun, pis və yaxşı nə varsa çəkilibdir. Bunu qoyduq qırağa. Neçə ildə Azərbaycan müstəqildir, kino sektoru biz ki yaxşı bir vəziyyətdə deyil də, yəni. Bu qədər seriallar çəkilir. Niyə Azərbaycanda tarixi seriallar çəkilmir? Düz deyə ilk oldu, Atabəylər serialı çəkildi, 2 hissədən ibarət. Amma bu çox azdır. Biz qardaş Türkiyəni götürə bilərik, digər ölkələri götürə. Bilirsiniz, görüntü çox vacib elementdir. Yəni Zeyfrə xanım üzrlü sayını çox danışdı. Mən mütləq istəyirəm müraciət edeyim. Əlavə edim. İstər vətənpərvərlik tərbiyəsi, istər hər tərəfli tərbiyədə əxlaqi keyfiyyətlərin aşılanmasında valideynlərin rolu hədsiz dərəcədədir. Ona görə biz bağçada, ümumiyyətlə təhsil ocaqlarında hamısında belə olmalıdır. Valideynlərlə iş aparılmalıdır. Bax, indi belə tendensiya var ki, elə valideyn gəlir ki, nə uşağı Azərbaycan dili bilir, nə rus dili, özü də deyir, rus qrupuna qoyuram. Qoy rus qrupuna getsin. Dilə qarşı bizim müəllim dediyi kimi biz tolerant ölkəyik. Dilə qarşı heç kim heç etiraz eləmir. Ancaq öz doğma dili sən ana bilmirsənsə, sənin evladın necə biləcək onu? Çox doğru, bəli. Ona görə biz nə tədbir keçirdiriksə, ictimai həyatla əlaqədar, bayramlarla əlaqədar mütləq valideynləri cəlb eləyirik. Hətta ayrı-ayrı onlarla söhbət aparırıq ki, sizin uşaq gəlib deyir ki, mən evdə dedim ki, bayrağın rəngləri odur, görsədən kimi. Valideyn də deyir, hə, sən onu bilirsən. Yəni ki, valideyn özü hətta bilmir.
Hətta mən bir dəfə müşahidə elədim televerilişdə, studentlərdən soruşurdular ki, hətta bizim artistlərimizdən, müğənnilərdən ki, himnin sözlərini kim yazıb, bayrağın rənglərin mənası nədir? İnanırsınız, çoxsu cavab verə bilmədi. Biz şokdaydıq. Amma bağçada uşaqlar onun hamısını bilir. Bayaq Rasim bəy çox yaxşı bir məqama toxundu ki, yəni Azərbaycan ümumiyyətlə tarixi ilə bağlı bir filmlər çox az çəkilir. Yəni gənclərimizlə bağlı, yəni əsas görüntü olaraq onu oradan gələrək vurğuladı. Mənə gəlir ki, uşaqlarla bağlı da bunu düşünmək məncə də çoxdan lazımdır. Ən yaralı yerimizdir o. Biz uşaqların belə deyək, ən çox seyr etdiyi nədir? Cizgi filmlərdir. Bu da çox təəssüf ki, hələ Maşa ki Medved, başqa heç nə xarici, yox. bəli, xarici cizgi filmləridir. Yəni Azərbaycan mən yadıma gəlmir, nə bilim. Bəlkə sizin yadınıza gəlir, tarixi ilə bağlı, vətənpərvərliyi ilə bağlı. Çox az sayılı. Yəni uzaq başı Qız qalası ilə bağlı ola Çox bilər az cizgi filmi yadımdadır. Bir neçə Daha film. sonra Bir neçə çox az cizgi filmlərindən söhbət. Yəni uşaq hardan başqa cür öyrənə Heç bilər bu tarix haqda, o tarixi tərəfə ilə dursun. bağlı. Ümumiyyətlə Azərbaycan dilində bizim ən yaralı yerimizdir. Bax, vətən haqqında uşaq bəstəkarları azdır. Az mahnılar yazılır. Şeirlər əsas biz Abdullah Şaiqin şeirlərini, yəni ki, Səməd Vurğun və yəni ki, indi biz istəyirik ki, məktəbə qədər təhsil işçiləri mütləq cizgi filmləri çəkilsin. Nağıllarımız əsasında elə nağıllar var, elə vətənpərvərlik tərbiyəsi ilə də uyğundur. Əxlaqi keyfiyyətlər aşılansın. İndiki uşaqlar mən yenə də hesab edirəm ki, Qəhrəmanlar haqqında kitablar yazılsın. Valideynin təqsiri çoxdur. Sən niyə həmişə uşağı süz demiş maska giy, Novruz bayramına sən niyə məsəl üçün qeyri-millət obrazını gətirirsən? Bəli, yəni doğrudan illər əvvəl Çox bərbad gündədir, çox bərbad. Yəni ki, bunlar hamısı elə problemlərdir, həll olunan problemdir. Burada ancaq istək lazımdır. İstək lazımdır. Uşaqları sevənlər lazımdır ki, uşaqlara mahnı yazsınlar, şeir yazsınlar, səhnəcik qursunlar. Biz yenə də inanırsınız özümüzdən görürük ki, bir də Milba yoldaş dedi, Zəfər günün keçirdəndə biz özümüz kompozisiyalar qururuq, uşaq əskər gedir, ana dalıcan şeirin deyir. Yəni ki, artıq özümüz başlayırıq tərtib eləməyə, nəsə icad eləməyə. Amma yaxşı olardı bu professional cəhətdən olsun da, professional. Uşaqları uşaq kitabları çoxlu yazılsın, yaxşı illüstrasiyalar olsun. Hətta məktəb kitabları çoxsu ruslardan kserokopiya eləyib tekstləri Azərbaycanlı yazırlar. Bərbad gündə. Əlifba kitabıdır. Digər kitablardır. Yəni ki, bu problemlər... Hələ bu kitablardakı bəzi səhvləri demək. Çox səhvlər, çoxlu testlər lazımsız. Yəni ki, bunlar da təsir edir də uşaqların. Biz də ona görə bu proqramı əslində belə deyək ki, yaratdıq. Efirə bilirsiniz ki, Azərbaycan radio məkanında çox az proqram var ki, təhsillə bağlı olsun. Hətta deyərdim ki, bu dəqiqə belə deyək ki, mənim yadıma gəlmir, bəlkə məlumatım yoxdur deyə deyirəm. Amma sırf bu proqramı yaratmaqda məqsədimiz odur ki, bizim hal-hazırda qonaqlarımız sizsiz. Məsələn, digər təhsillə bağlı qonaqlarımız da çıxış eləyə bilərlər. Onlar da öz fikirlərini bildirə bilərlər. Baxın, çatışmazlıqlar da var. Yenilər, təkliflər, hamısı burada demək olar ki, müzakirəyə qoyulsa, mənə elə gəlir ki, biz o problemlər çözülə bilər. Həm həll olunar, həm də həllini tapar təbii ki. Samir xanım, düşünürəm ki, hər şey itirilməyib. Yəni təbii ki, yəni biz ümid verici təbii ki danışmalıyıq. Məsələ burasındadır ki, sadəcə biz burada indi problemləri qabartmalıyıq. Nə çatışmazlıqlar var, onu söyləməliyik. Çünki biz hamımız bu vətənin övladlarıyıq. Biz bir olmalıyıq da. Bunu bizə göstərdi 44 günlük biz həm də gənclər haqqında, gənclərə daha çox deyiriksə, onlar da bizə sual verə bilərlər ki, biz onu hardan əldə eləyə bilərik? Yəni o baxımdan biz vurğuladıq. Məsələ burasındadır ki, birinci Qarabağ müharibəsində mən yenə də tarix faktlara toxunacağam. Biz çox təəssüf ki, məğlub olmuşduq və 30 il idi ki, bizim başımız aşağı gəzirdik də istər-istəməz. Və bizə dünya dövlətləri tərəfindən belə bir fikirlər irəli sürülürdü, deyilirdi ki, Azərbaycan heç vaxt öz torpağını azad edə bilməyəcək. Mən bayaq görüntü dedim, şəxsi nümunələr dedim. Bu şəxsi nümunələr yavaş-yavaş yaradıldı. Bilirsiniz, gəlin etiraf edək ki, 2010-cu ilə qədər hər şey aşağıya doğru yuvarlanırdı. 2010-cu ildən sonra biz Mübariz İbrahimov nümunəsini gördük. Bu
bundan böyük nümunə ola bilərmi Azərbaycan? Görürsünüzmü necə çoxaldı mübariz adları ondan sonra. Doğulan uşaqlara mübariz, hətta Türkiyədə belə mübariz adları populyarlaşdı və yeni doğulan uşaqlara onlar mübariz adı qoyulur. Mübariz İbrahimov nümunəsini gördük. Bizim üçün çox uzağa getmir. Polad Həşimov nümunəsi var ortada. Türkiyə Respublikası filmlərində bu qəhrəmana ümumiyyətlə istinad etdi. Bu qəhrəmandan demək olar ki, danışdı. Polad Həşimov nümunəsi var bizim üçün. Milli qəhrəman Polad Həşimov. Polad Həşimov Səngərdə şəhidlik zirvəsinə ucalan tək-tük dünyada olan generallardan deyə. Bu özü bir nümunə yaratdı ki, mən əsgərimlə bərabərəm Səngərdə, çıxmadı. İlqar Mirzəyev. Bəli, Polad Həşimovdan sonra nə baş verir? Azərbaycanın yüz minlərlə insanı ayağa qalxır, Ali Baş Komandana müraciət edir və Azərbaycan sanki bir silkələnib yuxudan oyanır və bizi lağ edən ki, Azərbaycan gənci budur. Onlar o Azərbaycan gəncləri Qarabağ torpaqlarını azad etdi. Əlbəttə Ali Baş Komandanın rəhbərliyi ilə var idi. Və həmən insanların, o uşaqların, o gənclərin Şuşaya əliyalın çıxan, digər torpaqlarımıza gedib çıxan və azad edən gənclərimizin ataları, əmiləri, dayıları 1-ci Qarabağ müharibəsinin əksəriyyəti iştirakçıları idi. Bax, budur vətənpərvərlik. Həm də burada bir genetik bağlılıq da var. Mən deyərdim ki, burada bir nümunələr var. Mütləq nümunələr olmalıdır. Və düşünürəm ki, vətənpərvərlik biz bundan sonra dayanmamalıyıq. Çünki bizim düşmənimiz necə dayanmır? Bizim böyük hədəflərimiz var. Bizim o Qərbi Azərbaycan torpaqlarına qayıdış məsələmiz var. Bunu əgər ölkənin bir nömrəli şəxsi, Ali Baş Komandan deyirsə, biz mütləq onun arxasında dayanmalıyıq və dəmir yumruq kimi birləşməliyik. Hələ böyük hədəflərimiz var. Təbii. Amma Rasim bəy, yəqin ki, siz də razılaşarsınız ki, indi zaman çox sürətlə inkişaf, yəni texnologiyalar çox sürətlə inkişaf eləyir və demək olar ki, ayağı uydurmaq ona çətinləşir. Gənclərimiz də mənə elə gəlir ki, bunu nəzərə almalıdırlar. Vaxt çox azalır. Özünüz də bilirsiniz, yəni günlər qısalır. Daha çox təhsilə, xarici dil öyrənilməsinə, məncə də bunların hamısına gənclərimizi yönləndirmək lazımdır. Onlar indi təkcə ölkə daxilində bizi təmsil eləmirlər axı. Həm də təbii ki, ölkə xaricində və ölkə xaricində də siz də bayaq vurğuladınız ki, məsələn, xaricdə bizə əvvəllər necə baxırdılar ki, 1-ci Qarabağ müharibəsində məğlub olmusunuz və s. Və həmin insanlar uzun müddət çox çətin bir şəkildə yaşayırdılar. O, necə deyərlər, o alnı açıq deyirsinizə, yəni həqiqətən çox həmin anlarda başı aşağı gəzirdilər, çünki tam özlərini sübut etməmişdilər və s. İndi amma fürsətdir. Biz nə ilə özümüzü daha çox vurğulaya bilərik? Bir kimlik olaraq, bir Azərbaycanlı olaraq xaricdə necə təmsil edə bilərik? Soruşacaqlar, xarici dil bilirsən, yəni mütləq şəkildə biz onu inkişaf etdirməliyik özümüzdə, düzdürmü? Digər xarici dillər. Çünki onlarla danışmaq, onlarla necə deyirlər, bir kommunikasiya və ümumiyyətlə onlarla mübahisələr, siz də bilirsiniz ki, yəni siyasi söhbətlərdə dil də təbii ki, mütləq lazımdır ki, biz onlara sübut eləyək ki, tariximizlə bağlı məlumatları çatdırmaq baxımından. Yəni indiki gənclər də öz üzərlərində mənə gəl Zemfira xanım işləməlidirlər. Mütləq. Mən sizə bir şey deyim ki, bizim gənclər təəssüf ki, dil tərəfdən necə deyim, lap zoru dillə desə kəsaddılar. Nəyə görə? Bütün günü kompüter, telefon, normal yaza bilmirlər, normal fikir ifadə edə bilmirlər. Çünki kitab oxumurlar, hamısını götürürlər kompüterdən. Bu hətta bağçadan başlayır. Uşaq bağçaya telefonla gəlir. Uşaq bizim nağıllara qulaq asmır, xarici cürbəcür musiqilara baxır, cizgi filmlərinə baxır. Yəni ki, mütləq uşağın dilini zənginləşdirmək lazım. Onda kommunikativ bacarıqlar, ünsiyyət yaratmağı, uşaqların çoxsu qapanır özünə, çünki bütün günü fikir oradadır. Və o siz dediyiniz kimi, bu uşağın bizim gənclərin dili inkişaf eləsə, kommunikativ bacarıqları, ünsiyyət bacarıqları yüksək səviyyədə olsa, onlar hansı bir auditoriyanın qabağında sərbəst öz fikirlərini bildirə bilərlər. Yəni bilirsiniz, bəlkə bizə biraz kənardan indi bizdə ölkə daxilindəyik deyə bizə biraz qəribə gəlmir, amma xaricdə doğrudan da debatlar çox olur başqa millətlərlə. Rasim bəy vurğulayar bunu daha çox. Ona görə də dil bacarığı aşağı olan ümumiyyətlə yəni zəngin olmayan, bəli, deyərdim ki, yox, təbii ki, xaricdədirsə təbii ki, normal bir dil səviyyəsi var, amma daha yüksəyinə nail olmaq lazımdır. Bayaq Zemfira xanım demək təhsildə bu çatışmazdan danışarkən telefon məsələsinə toxundu ki, bağçaya bir də görürsən ki, məktəbə qədər təhsil müəssisəsində uşaq
körpə deyərdim mən onlara. Bax telefonla. Bu çox yanlış, həm bu sağlamlıq baxımından, həm bu mənəviyyat baxımından. Bilirsiniz, bu texnikanın ən çox yayıldığı və deməli yarandığı ölkələrdən biri Yaponiyadır. Dünyanın ən güclü inkişaf etmiş ölkələrindən biri də bilirsiniz, Asiyanın nömrə 1 ölkəsi. Yaponiyada təhsil sistemində belə bir qadağa var. İllərdir ki, bu deməli qadağa dəyişilmir. Nədir bu? Telefon və planşetlərdən deməli qadağan olunması təhsil müəssisələrində, vahid məktəbli forması, heç kim seçilməməlidir və bir də müəllimlərə hörmət. Biz nə üçün bunu Azərbaycanda tətbiq etməməliyik? Yavaş-yavaş məktəbli formasına keçdik. İndi eşitdiyimə görə telefonları yığışdırırlar, amma tam yığışdıra bilməyiblər. Bir də bu müəllimlərə hörmət aşılanmalıdır ailələrdən. Yəni hər bir müəllim necə ki Sovet dövründə deyirdilər, müəllim peşəsi müqəddəsdir və s. Düzdür, indi istisnalar da var, müəllim adına yaraşmayanlar da var. Onlar çox istisnadır, azdır. Amma ümumi biz bunu nə yaxşıdsa elə götürmək də olar da. Amma hər birimizi də müəllim yetişdirir, təbii ki. Əlbəttə, yəni elə müəllim əlbəttə şərəfli bir peşədir. Yəni prezidenti də müəllim yetişdirir, digər sənəti də, o birisində indi sadəcə bəzi doğrudan hərəkətlərindən, xoşagəlməz hərəkətlərindən kölgə salan bu işə vəzifəyə insanlara çox təəssüf, amma onlara da təbii ki hər sahədə olur o, çox təəssüf. Ona da tədbirlər hər halda görülməlidir ki, neqativlər bəli aradan qaldırılsın. Bir də deməli bu aprel ayı, aprel döyüşləri bayaq qeyd etdi Samirə xanım. Bəli, böyük zəfərə gedən yolun başlanğıc nöqtələrindən biridir. Biz aprel ayında böyük qələbələr qazanmışdıq. 4 günlük müharibədə 2016-da 2000 hektardan çox torpağı azad etmişdik. Böyük yüksəklikləri, Cozuq Mərcanlı, Seysulan, Talış, Lağlətəpə və digər əraziləri. Bu da bir elə-belə başa gəlməmişdi. Bizim Murov qartalımız Raquf Orucov şəhid oldu. Deməli orada Murad Mirzəyev şəhid oldu, tanınmış Pəncəli Teymurov. Baxın, mən Pəncəli Teymurovdan bir nümunə çəkim ki, vətənpərvərlik budur. Öz toyunda özünə şəhidlik zirvəsi arzulamışdı və 2016-da da o şəhid oldu. Yəni çoxlu sayda ayırmıram. Allah hər birinə rəhmət eləsin. Biz artıq zəfər qazanmış millətik. Bayaq qeyd etdiniz, başımız da ucadır. Biz xaricdə də qürurla təmsil olunur. Artıq bizimlə hesablaşırlar və inanıram ki, amma vətənpərvərlik biz gecə-gündüz təbliğ etməliyik, dayanmaq olmaz. Hələ Zemfira xanım buradadırsa, mənə gəlir ki, bu iş onun üzərindədir. Bir metodist kimi, uşaqlarla çalışan bir şəxs kimi. Gözəl şairimizin sözləri, vətəni sevməyən insan olmaz, olsa da onda vicdan olmaz. Mənə elə gəlir, hər bir ailədə bu lozunq kimi olmalıdır, hər bir ailədə. Çünki ailə də bu işlə məşğul olmalıdır, məktəbə qədər təhsil ocaqları da. Müəllim qeyd elədi ki, biz tolerant ölkəyik, bizdə müxtəlif xalqların nümayəndələri var. Biz onlara da qarşı uşaqlarımızda tolerantlıq tərbiyə edirik ki, hər xalqa məxsus özlərinin mədəniyyəti, özlərinin irsi, özlərinin tarixi və biz onlara da hörmət eləməliyik. Öz ana dilimizə də xüsusilə hətta avqustun məncə biri ana dili günü kimi qeyd olunur və biz onu çox gözəl keçirdirik. Yəni ki, bir tədbir kimi yox, o illərlə, aylarla gördüyümüz işlərin necə deyərlər nöqtəsi kimi. Yəni ki, hər birinizə arzulayıram, hər bir evladımıza, hər bir gəncimizə, hər bir yaşlılarımıza ki, vətəni sevin, vətəni sevin, vətəni sevin. Belə, çox-çox təşəkkür edirəm. Gəldiyinizə görə, maraqlı söhbətə görə mənə gəlir ki, bu uşaqlarımıza vətənpərvərlik hissi haqqında və ümumiyyətlə bu düşüncənin aşılanması haqqında bugünkü bu proqramımız çox fayda vermiş oldu. Ümumiyyətlə geniş bir müzakirə oldu. Həqiqətən də biz çatışmazlıqlardan da danışdıq və bu işdə aparılan müxtəlif işlərdən də danışdıq. İnşallah yenə də sizi gözləyirik. Maraqlı mövzularla. Dəvətinizə görə təşəkkür edirik. Çox sağ olun. Biz təşəkkür edirik. Uğurlu olsun işləriniz. Çox sağ olun. Çox gözəl işlər görürsünüz. Çox təşəkkür. Belə. Sağlam təhsildəydiniz dostlar və sizinlə Samirə idi. Sabah maraqlı qonaqlarımız olacaq. Odur ki, təhsildə qalın. Saat 11-12 arasında Sağlam Radioda olun. Sağ olun.